Sentyabrın 10'unda Azərbaycan Milli Elmlər Akademiyasında Tarix İnstitutunun Elmi Şurasının genişlendirilmiş iclası keçirilib. Tədbirdə Azərbaycan Respublikası Prezidenti Administrasiyasının rəhbəri Akademik Ramiz Mehdiyevin Moskvada nəşr olunmuş Dağlıq Qarabağ məxəzlərdən oxunmuş tarix kitabının təqdimatı və müzakirəsi olub. İclasa giriş sözü ilə açan institutun direktoru Elmi Şuranın sədri Amiyanın müxbir üzvü Yaqub Mahmudov kitabda Azərbaycanın Dağlıq Qarabağ regionunun tarixi, o cümlədən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tarixi köklərinin araşdırıldığını diqqətə çatdırıb. Bildirib ki, müəllif ilkin mənbələr və elmi ədəbiyyat əsasında ilk növbədə xarici dillərdə və erməni dilində nəşr olunmuş mənbələrdəki təkzib olunmaz faktlara istinad edərək, Dağlıq Qarabağın tarixin ən qədim dövrlərindən başlayaraq Azərbaycanın ayrılmaz tərkib hissəsi olması barədə tarixi həqiqəti rus dilli oxuculara təqdim edir. Əsərdə zəngin tarixi faktlar əsasında mühüm elmi nəzəri ümumiləşdirmələr aparmaqla yanaşı, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ probleminin həlli istiqamətində məqsədyönlü şəkildə istənilən süni maneələrə də münasibət bildirilir. Natiq həmçinin qeyd edib ki, monoqrafiyada Dağlıq Qarabağın tarixi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kontekstində araşdırılmışdır. Sonra çıxış edən institutun direktor müavini tarix üzrə fəlsəfə doktoru Cəbi Bəhramov bildirib ki, erməni etnosu və onun dili, əlifbası ayrı-ayrı dövrlərdə Frigiyə, Yunan, Suriya, İran mənşəli etnosların təsiri və onların qarşılığından yaranmışdır. Müzakirələrdə millət vəkili Fəzail İbrahimli, tarix üzrə elmlər doktoru professor Tofiq Mustafazadə, institutun direktor müavini tarix üzrə fəlsəfə doktoru Tofiq Nəcəfli, institutun elmi işçisi Allahverdi Əli Mirzəyev və digərlər çıxış edərək kitabı yüksək dəyərləndiriblər. Sonra kitabın müxtəlif dillərə tərcümə olunaraq dünya ictimaiyyətinə çatdırılması qərar alınıb. İlahə Cəbrayılova, Ziya Xudiyev, Sənan Salmanov, Elm TV.